Mən şeirlərimdə bəzi dostların ərk edib nöqsanın danışdım biraz. Kimləri incidi, kimləri küstü, mən haqqı deməyə çalışdım biraz. Haqqını itirmərəm yaxşı dostların. Baxma ki, bir çoxu haqqıma girdi. Yaxşı dostlarıma canım da qurban. Dostları olanın olmaz ki dərdi. Belə qardaşlarım, belə dostların varlığı dərdimə təbib kimidir. Həyatda dostların itirən hər kəs qurbətdə yaşayan qərib kimidir. Bu telefon çıxandan nələr olmadı? Ailələr dağıldı, evlər yıxıldı. Ünsiyyət azaldı, yadlaşdı hamı. Əllərin əvəzinə düymə sıxıldı. Ailə var, dağılmaz qala kimidir. Yenə səadətdir onların sonu. Adam var qocalır sevdikləri ilə, adam var sevdiyi qocaldır onu. Sevgidən, həyatdan, zamandan, puldan İstəsəm yazardım, mövzu çox idi. Mən kasıbçılıqdan şeir yazanda bir qələm almağa pulum yox idi. Dünyada ən zəngin adam sayılır, öz istəklərindən imtina edən. Atalar deyiblər, pulun çoxalsa az olar səndəki eybi görən. Mən özümü yuxarıda görmürəm heç vaxt. Aşağıda olanlar yuxarı baxır. Nadana qoysalar qızıldan bir taxt, torpağa dönəcək o əvvəl axır. Heç kimin uşağı acından ölmür. Hamını çıxarır Allah çətindən. Eşitsə atası yaltaq biridir, o uşaq öləcək xəcalətindən. Elə bir qüdrətim, imkanım olsa, zamanı bir saat dayandırardım. Yığardım dünyanın bütün pulların, torpağa bastırardım ya yandırardım. Neynirik o pulu ətrafımızda? Adam qalmayıbsa adam sayında. Dildə yox, danışsaq insafımızda. Mən öz hayımdayam, sən öz hayında. Xoş yaşam, pul para ya xoş güzaran kimə lazım deyil, kim istəməz ki? Qismətdə deyilsə mümkünü yoxdur, göz yaşın dünyanı təmizləməz ki? İlahi, bizləri nəzərdən qoyma, öz ixtiyarımıza buraxma bizi. Biz bu əməllə cəhənnəmliyik, rəhminə sığınır bütün yer üzü. Vicdanla söz versək vicdanımıza, nə yalan danışarıq, nə ev yıxarıq. Bizlər mərd olarıq düşmanımıza, kişinin kişi təkəlin sıxarıq. Pul çoxun dəyişir, tanımaq olmur. Az deyil keçmişin unudan adam. Bizim keçmişimiz göz qabağında, keçmişin danandan almırıq salam. Heç kəsin haqqını əlindən alma. Kömək et, imkanın çatırsa əgər, nankorun dilinin əzbəri olma, kişinin gözündə kişi ol, yetər.